Salamlar. Water Hunters grubu olarak biz öz komandamızı təqdim edək. Bu bizim komandamızın iştirakçılarıdır. Daha sonra hal-hazırda inkişaf etdirdiğimiz proyektdən danışaq. Birinci növbədə biz Azərbaycanın su problemini həll etmək üçün yeni bir proyekt inkişaf etdirməyə çalışırıq və bu proyektin sizə tanıtımın videosunu çəkirik. Birinci növbədə proyektimizin yaradılmasından ilk növbədə araşdırmalar apardıq. Ve Azerbaycan'ın en büyük probleminin hal-hazırda su sərfiyatının hal-hazırda təsərrüfat sahəsində olduğunu gördük ve bu sahaya ait yeni bir proyekt inkişaf etdirməyə çalışdıq ve hal-hazırdakı proyektimiz ortaya çıxdı. Proyektimiz Arduino cihazı ile düzeldilibdi ve içerisinde bir çox sensor var ve bu sensorların aldığı məlumatları işleyip her hansı bir bitkiyə ve sahaya lazımı qədər su verməkdədir və bu şəkildə su sərfiyyatını azaltmaqdadır. Proyektimizin bəzi xüsusiyyətləri var. Bunlar maksimum dərəcədə avtomatik olması, qiymətinin olduqca ucuz olması və istifadəsinin asanlığı və su təsərrüfündə yüksək bir səviyyədə təsərrüf sağlamasıdır və suyu olduqca az sərf etməsidir. Daha sonra cihazımızda olduqca güclü sensörler, daha sonra motor ve olduqca bu cihazları olduqca ucuz qiymətə istifadə etmişik. Daha sonra cihazımızın xüsusiyyətləri bunlardır. Cihazımız torpaqdan ve havadan ve diğer məlumatları toplayarak öz sensörleri vasitəsilə bu məlumatları işləyir ve bitkiyə nə qədər lazım olarsa o qədər su vererek artık su sərfiyyatını dayandırır. Cihazımız dediğim kimi Arduino üzerine kurulmuştur ve hal-hazırda da bu sistemler oldukça səmərəli şekilde istifadə olunmaqdadır. Diğer ülkeler de öz gelir seviyelerine göre daha çok teknolojiyanı tarım sahesinde istifadə etməkdədir, təsərrüfat sahesinde. Daha sonra gördüğünüz kimi ne kadar çok teknoloji istifade edilirse su sərfiyyatı o kadar azalmaqdadır. Bu bizim cihazımızda istifade ettiğimiz materyallerin şekilleridir hamısının. Daha sonra bu gördüğünüz ise bizim cihazımızın çalışarken ki animasiyasıdır. Yani bu şekilde çalışacaktı. Bu gördüğünüz ise hal-hazırda videodur. Yani cihazımızın çalışır haldaki olan videosudur. Bu proyekt olduqca ucuz olduğu üçün bütün fermerler ve istifadəçilər tarafından rahatlıkla alınabilmektedir ve olduqca keyfiyyətlidir. Hal-hazırda sistemimiz maksimum dərəcədə inkişaf etdirilərsə, normal sulama sistemlerine nəzərən 70% 70% qənaətcil olmakla beraber eyni zamanda olduqca keyfiyyətli bir sistemdir. Bizi izlediğiniz için teşekkür ederim. Sure.